Mikhailovski küçə haqqında veriliş sizə təqdim edərkən, bu küçədə yerləşən ən məşhur mağazalardan biri Cavahir Dükanı haqqında məlumat vermişdim. Tarixən Cavahir Dükanı bax bu yerdə yerləşirdi. Maraqlıdır ki, ənənə ondan sonra da davam etmişdi və Sovet dövründə ən məşhur Cavahir Dükanlarından biri Firuzə mağazası burada yerləşirdi. Seyfi öz həyat yoldaşı ilə Teymur üçün hədiyə almağa məhz Firuzə mağazasına gəlirlər. Seçdikdən sonra onların arasında olan diyalog bax bu küçə boyu davam edir. Ta ki Seyfinin həyat yoldaşı taksi deyərək səslənən məqama qədər. Mənim heç xoşum gəlmir. Bu deyək? Ay qız zəhmət olmasa onu göstərəm. Aha, yaxşı olar. Özüm. Buyurun. Bağışlayın, sizdən bir şey soruşmaq olur. Necədir? Bundan yaşlısını tapmayacağıq. 45 manat adı necə bilirsin? Ha? Aldı. Ay qız bir dəqiqə olar. Görərsən necə bahalı hədiyələr getirəcəklər onlara. Heç bizimki də pis deyil. Amma geriyə üstünü yazdıraq. Yadigardır da. Burada taksi tapmayacağıq. Gedək. Sən bilən mən mütləq orada olmalıyam. 2-3 dəfə zəng eləyib. 2 gündən sonra toyudur. Bəlkə məsləhətləşmək istəyir. Mən nə? Kömək zəd lazımdır bəlkə. Nə bilmək olar. Taksi, tez ol. Əvvəla ayın 9-unda akşam 8-də sizi İnturistə gözləyirəm. Çox sağ ol. Elə buna görə də zəng eləmişdim. İkincisi istəyirdim mənzil barədə sizə şad xəbər verim. Şahsuvarovla dünən çox yaxşı bir söhbətimiz oldu. Söz verdi mənzil məsələsində kömək eləsin. Bir də dedi ki, başqa məsələlərdə də əlindən gələni əsirgəməyəcək. Toy səhnəsi. İstintaq filmində ən maraqlı epizodlardan biri toy səhnəsidir. Bu haqda xüsusi olaraq danışmaq lazımdır. 70-ci illərdə çox dəbdəbəli toy keçirilməsinə qarşı çıxırdılar. Ümumiyyətlə, toy məclislərinin bir qədər ciddi keçirilməsi tövsiyə olunurdu. Və şəxsən Heydər Əliyevin tövsiyəsi ilə toy epizoduna xüsusi diqqət yetirildi. Bu epizodların çəkilməsi üçün xüsusi hazırlıq göründü. Fişənglər və s. kimi dəbdəbə xüsusiyyətləri bu filmdə öz əksini tapdı. Avtomobillər gördüyünüz bax bu hissə ilə mehmanxananın düz qarşısına qədər gəlib çatdılar və bəyinə gəlini xüsusi coşqu ilə qarşılayırdılar. Filmdə toyun belə keçməsinə etiraz edən insanlar da var. Diqqət yetirmişsiniz. Biraz havaya çıxar. Bizdə hələ bu vaxtacan belə toy olmuyor. Belə toy kimə gərəkdir? Bəs toysuz necə olsun? Kim nə deyir ki? Ancaq hər şeyin həddi olmalıdır. Elə bil yarışa giriblər. Kimin cibi daha qalındır? Pulları çoxdur, neynəsinlər? Həqiqətən belə idi. O zaman toyların dəbdəbə ilə keçməsinə qarşı çıxan insanlar var idi. İstəmirdilər israfçılıq olsun və insanların xüsusi ciddi surətdə öz nigahlarını qeyd etməsi ümumən hər zaman arzu olunan hadisələrdəndir. Toyda ifa olunan mahnılara gəlincə zamanəsinin ən populyar mahnılarından biri idi və bu mahnını Cavan Zeynallı ifa etmişdi. Daha bir yeri xüsusi olaraq vurğulamaq istərdim. Mənə elə gəlir ki, bu filmin yaradıcıları da həmin o amilə diqqət yetiriblər. Fikir verirsinizsə, toyu qızışdırmaq üçün, hətta yaşlarının çox olmasına baxmayaraq, bəziləri ortalığa düşür. Fərqlənmək lazım idi. Əfsuslar olsun ki, belə insanlar bütün zamanlarda olublar. Evimizdə şənlik var, yığışırlar qonaqlar. Evimizdə şənlik var, yığışırlar qonaqlar. Açılıb süfrələr, düzülüb töhfələr. Gəlin, gəlin bugün bizə. Çal, çal, çal. Qamana bir hava çal, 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 çal. Bir on axşar hava çal, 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 çal. Oynasın qaynatalar, çal, çal, çal. Oynasın qaynatalar, çal, çal, çal. Qoy oğlan qız oynasın, çal, çal, çal. Bütün məclis oynasın. Işıqlanır otaqlar, alovlanır tongalar.
ışıkları otakla. Gülümser dodağı, dalgalanı duvağı, gelin gelin. Kes sesini, hiç de işine istemiyorum. Bütün işleri yekunlaşmış hesab edən və çox yorğun vəziyyətdə Seyfi evinə gəlir. Evə gələndə o gözlərinə inanmır. Həyat yoldaşı artıq yeni mebeli, yeni ev üçün alıb və evin dəhlizinə doldurub. O çətinliklə də olsa mətbəxə daxil olur. Hənirtiyə qonşu otaqdan yuxudan oyanmış xanımı gəlir. Seyfi o qədər yorğundu ki, onun hətta söz deməyə belə halı yoxdur. Xanımı onun yanında əyləşir. Və zənnimcə filmin ən gözəl epizodları, bax həmin o sözsüz dialoglardır. Seyfinin nə qədər yorğun olsa da öz həyat yoldaşını ovundurması, çünki ev əldən gedib, artıq yeni mənzil olmayacaq və həmin dəhlizdə olan mebelin aqibəti də böyük sual işarəsi altındadır. Hər şey alt üst olub, amma Seyfinin vicdanı təmizdir. Və bu yerdə filmin ən gözəl, zənnimcə ən fantastik epizodları, Seyfinin uşaq kimi sevinməsi və öz xanımı ilə zarafatlaşması epizodları. Diqqət yetirin, nə qədər insani hisslər var burada, nə qədər insanlıq var, humanizm var. Filmin son epizodları ssenariyə daxil olmayan yeganə epizodlardır. Bu, Aleksandr Kalyaginin Seyfinin yenidən istintak təcridxanasına qayıtması səhnələridir. Alo? Yoldaş kapitan, yoldaş kapitan, Abiyev özünə qəsd eləmək istəyirdi. Özünü kapron ifdən asıb. İpi hardan tapıb o? Kamera qonşusu gətirib. Vəziyyəti ağırdır. Sizi soruşur. Sizə nəsə demək istəyir. İndi gəlirəm. Həmin epizodlar, bax bu küçədə, keçmiş Hüsacıyev indiki Azərbaycan prospektində lentə alınıb. Diqqət yetirmişsinizsə, orada addım səsləri gəlir. Bu, sabaha olan ümid addımlarıdır. Bu addımlarla Seyfi üçün hər şey yenidən başlanacaq. O nə mənzil alacaq, nə yeni binaya köçəcək, amma öz köhnə işində vicdanı qarşısında təmiz olaraq yaşayacaq. Vəssalam, istintak filmi haqqında bu qədər. Amma ayda bir dəfə Sirdaşın bir Azərbaycan filmi haqqında xüsusi buraxılışlarını gözləyin. Biz hökmən həmin filmlər barədə sizə söhbət açacağıq. Hələlik bu qədər.